Milli Məclisin üzvü Rizvan Nəbiyev qonağımızdır. Rizvan bəy, zəhmət olmasa buyurun. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi studiyamızda. Salam, sabahınız xeyir. Rizvan bəy, az öncə anons da etdim. Artıq bilirik ki, Ermənistanın baş naziri Nikol Paşinyan Fransadadır və bizim üçün önəmli olan sülhə gəlməkdir. Ancaq Ermənistan bugün sülhdən hər vəclə yayınır. Biz bunu Ermənistan Xarici İşlər Nazirinin Varşavadakı bəyanatında da görürük. Böyük ehtimalla Paşinyanın Fransadan verəcəyi bəyanatlarda da müşahidə edəcəyik. Kökündə dayanan nüanslar nədir? Ermənistanın sülhdən yayılması ona nə gətirir, nə qatır ki, bunda bu qədər israrlıdır? Ermənistanın sülhdən yayılması ilə bağlı biz bir neçə faktoru icma şəklində qeyd edə bilərik. Eyni zamanda Varşavada verilən bəyanatda, Fransaya ardıcıl edilən səfərlərdə və yaxud da Fransadan Ermənistan paytaxtına edilən səfərlərdə bunların hamısı ümumi bir konsepsiyanın tərkibi kimi baxılmalıdır. Ermənistan xarici siyasətində, hərbi siyasətində, iqtisadi siyasətində müstəqil deyil. Bu asılılıq davamlı olaraq ona müxtəlif gedişlər eləməyə və sülhü pozuculuq istiqamətində bəyanatlar verməyə, addımlar atmağa, necə deyərlər, bir mənfi mənada meydan açır. Eyni zamanda Ermənistanın daxili siyasətində olan məsələlər. Bilirsiniz ki, revanşist qüvvələr baş qaldırır, hökumətə ciddi təzyiqlər edilir. Hətta onlar hərbi yolla yenidən öz aləmlərində itirilmiş torpaqlar kimi qeyd edilmiş, o əraziləri geri almaq üçün çağırışlar edir, pozuculuq fəaliyyəti göstərirlər. İdeoloji bir məsələ ciddi faktordur. Miasum ideyasına əl çəkməyən qüvvələr var, yenidən birləşmə ideyası və yaxud da ki, o məğlub edilməzlik mifi ki, var idi Ermənistan cəmiyyətində. Azərbaycan ordusu, hansı ki, biz bu günlər o şanlı tariximizin günlərini bir-birinin ardınca yaşayırıq, onu məhv elədi. Bu cəmiyyətdə illərlə, necə deyərlər, hökm salmış, onların beyninə oturmuş bir ideologiyanı məhv elədi. Bunlar yeni ideologiyada, yeni axtarışlar yolunda başqa yenilik axtarmaq əvəzinə həmin köhnə miflərə qayıdırlar və bu da təzyiq göstərir. Və digər bir faktor isə mən hüquqi bir məqamı qeyd eləmək istəyirəm. Ermənistan konstitusiyasında, onların xarici siyasətində də buxova çevrilən qonşu dövlətə, Azərbaycana qarşı olan ərazi iddiasıdır. Bütün bunları bir ümumiləşdirsə, görərik ki, Ermənistanın sülhdən yayılması üçün nə qədər əngəlləyici faktorlar var. Rizvan bəy, biz bugün Ermənistanın sülhdən yayılmasından danışırıq və burada elə bunu bariz şəkildə nümayiş etdirən bir nüans da var. Ermənistanın silahlandırılması. Çox demişik, çox danışmışıq. Demişik ki, həm Hindistandan, həm Fransadan, həm digər ölkələrdən silah sursat verilir Ermənistana və nəyin qarşılığında verilir? Bu da böyük bir sual olaraq qalır. Bugün Ermənistanın silahlandırılması fonunda bütün bu prosesləri təhlil etsək, Avropa İttifaqının da yaradılmasının mahiyyətində bir sülhü təmin etmək, sülhü belə deyək də bərqərar etmək ideyasının dayandığını bir daha xatırlatsaq, o zaman bu silahlanma ilə bağlı Azərbaycan nə addım ata bilər? Atırıq düzdür, ancaq bir reaksiya yoxdur Avropa İttifaqından da. Deyirlər ki, bu onların hüququdur, yəni özlərinin müdafiə hüququ. Bilirsiniz, bu hüquq o dövlətə tanınır ki, o dövlət öz potensialından beynəlxalq sülhə, təhlükəsizliyə töhfə verir. Necə ki, Azərbaycan Respublikası bunu BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrini icra etməklə göstərdi. Ermənistanda revanşizm, təcavüzkar meyillər və eyni zamanda işğalçılıqla bağlı ləkələnmiş bir tarixi var. Bu dövlətin 2020-ci ildən sonra yenidən silahlandırılması çox ciddi suallar doğurur. Bugün Ermənistan MDB məkanında öz ümumdaxili məhsulunun hərbə ayırdığı xərclərə görə birinci yerdədir. Bu 4,2%-dir açıq mənbələrin verdiyi məlumata görə. Rəqəmlərlə bildirsək, 2020-ci il kapitulyasiya aktını imzalamış Ermənistan bir il sonra büdcəsi təxminən yarım milyarddan biraz çox idi. 2 il keçəndən sonra 2023-cü il bizim lokal xarakterli hərbi əməliyyatlar keçirdiyimiz ildə artıq Ermənistanın büdcəsi 100%-dən çox artmışdır. Bu 1,2 milyarddan çox idi. Bu il isə Ermənistanın büdcəsi 1,3 milyard dollardır. Gələn il üçün bunun daha bir 400 milyon dollara qədər artılması nəzərdə tutulur. Yəni bu göstərir ki, dinamik formada Ermənistan silahlanır və silahlandırılır. Bunlar hansı aktorlardır? Sizin də adını çəkdiyiniz dövlətlər. Fransa BMT Təhlükəsizlik Şurasının üzv dövlətidir. BMT Təhlükəsizlik Şurasının birinci vəzifəsi dünyada beynəlxalq sülhün və təhlükəsizliyin qorunması üçün məsuliyyətdir. Bu məsuliyyəti öz üzərində daşıyan dövlət Ermənistana münasibətdə hansı addım atır? Bir il ərzində 3 hərbi müqavilə imzalayır. Ermənistan Xarici İşlər Naziri etiraf edir ki, bu hərbi müqavilə bizim hərbi əməkdaşlıq sahəsində bütün sahələri əhatə edir. Yəni burada təkcə Sezarın göndərilməsi deyil, 36 ədəd özü yeriyən artilleriya qurğuları. Siz təsəvvürləyin, onun uzaq vurma hədəfi 50 kilometrdən artıqdır. Əgər müasir mərmilərdən istifadə olunarsa, biri üçün 6000 ədəd mərmi gəri ehtiyatlı olsun NATO standartlarına qədər, NATO standartlarına götürsək. Bu, eyni zamanda Ermənistan üçün zəncirvari silahlanmanı nəzərdə tutur. Çünki
6000 mərmi, 36 qurğucu. Bu 200 min ədəd deməkdir. Bu eyni zamanda əlavə xərclərin ayrılması deməkdir və yaxud da ki, hərbi müşavirlərin cəlb olunması. Digər bir məsələ Fransanın böyük nüfus sahibi olduğu Avropa İttifaqının bu məsələlərə cəlb olunması. Bilirik ki, Avropa İttifaqı 2-ci Dünya müharibəsindən sonra sülh məqsədindən regional inteqrasiya, iqtisadi inteqrasiya məqsədi ilə yaradılmış bir təsisatdır və bu təsisatın işğal dövründə bizlə münasibətlərdəki o dialoq deyək, monoloq deyək, onların qoyduğu tələbləri mən xatırlayıram ki, biz Ermənistanla iqtisadi əməkdaşlığa gedək. Onlar öz tarixlərinə misallar gətirirlər. İnteqrasiyanı bu yoldan çıxış yolları tapmaq olar. Baxmayaraq ki, torpaqlar işğal altındaydı. Əməkdaşlıq eləmək üçün yol yox idi. Amma bunlar onu təkidlə deyirdilər. Bu konsepsiyanı öz qayəsində əsas tutan Avropa İttifaqı bugün Avropa Sülh Fondu adına deyək Ermənistana cüzi də olsa bir 11 milyon dollarlıq, 10 milyon avro həcmində vəsait ayırır. Bilirsiniz, bu əgər onların dediyi kimi hansısa bir fövqəladə vəziyyətdə əhalinin qorunması və yaxud da infrastruktura ayrılsa belə, son anda Ermənistana imkan verir ki, digər sahədə qənaət eləsin və onu öz hərbi gücünün artırılmasına yönəltsin. Avropa rəsmiləri də etiraf edirlər ki, Ermənistanla təhlükəsiz sahəsində əməkdaşlıq getdikcə güclənməkdədir. Və yaxud biz Amerika Birləşmiş Ştatlarını götürək. Amerika Birləşmiş Ştatları bu yaxınlarda, yay ayında Ermənistana, öz Ermənistan Müdafiə Nazirinə hərbi müşavirini göndərdi. İndi ola bilsin ki, onun necə deyirlər, dəqiq təyinatı başqa bir formada verilir. Hər bir halda bu, belə deyək ki, Ermənistanda bədən tərbiyəsinin inkişafına məşğul olmaq missiyasından ora getməyibdi. Və yaxud da ki, Beynəlxalq İnkişafa Yardım Agentliyi vasitəsilə yardımın birdən-birə 2 dəfə artırılması, 250 milyon dollar həcmində olması. Yenə deyirəm, bu Ermənistan büdcəsinə edilən ayırmalar nəticəsində Ermənistan öz prioritetləşməsini başqa cür qurur. Yəni, silahlanma üçün... Əslində, məqsəd başqa cür göstərilir və biz onun fərqli istiqamətə xərcləndiyini görürük. Bəli, tamamilə doğrudur. Yəni, əgər bir dövlət, deyək ki, Sünik vilayətində dayanıqlı inkişafın artırılmasıyla bağlı Avropa İttifaqı, sonradan onlar İsveçrəndə ora cəlb elədilər, harada 100 milyon avronun üzərində bir proqram nəzərdə tuturlar növbəti 8 il ərzində. Ermənistanın bu Sünik vilayətində deyək ki, iqtisadi inkişafına xidmət edən bu məbləğ Ermənistana imkan verir ki, Ermənistan rəhbərliyinə həmin vəsaiti özünün müdafiə məsələlərinə yönəltsin, özünün hərbi məsələlərinə yönəltsin. Bilirsiniz, hesab edirəm ki, Ermənistan kimi dövlətə bu tarix də göstərdi. Necə ki, 3-cü reyx çökəndən sonra, kapitulyasiya aktını imzalayandan sonra hücum müharibəsinin aparılması qadağan edildi. Bax, həmin praktikanı, həmin o tələbləri Ermənistana qarşı da qoymaq lazımdır. Burada isə tam əksinədir. Deyək ki, beynəlxalq sülhə, təhlükəsizliyə məsul olan dövlətlər Ermənistanın silahlanmasına və böyük vəçilə yardım edirlər. Rəsvan bəy, biz burada elə bütün bu proseslərdən danışarkən bir mənzərənin də ortaya qoyulduğunu şahid oluruq. Qərbdən hazırda Ermənistana böyük bir dəstək var. Birləşmiş Ştatlar fonunda bu ola bilər, Kanada, Fransa və digər ölkələr bu dəstəyi ifadə edirlər. Azərbaycana qarşı kampaniyalar artır, Avropa Şurası Parlament Assambleyası çərçivəsində və digər qurumlar çərçivəsində biz bu kampaniyanın artdığını görürük. Xarici, belə deyək də, təsirlər nə qədər Azərbaycana sirayət edir deyə bilmərik, amma qlobal formada bir fon yaratmağa cəhd edirlər ki, Azərbaycan etnik təmizləmə aparır, Azərbaycan Qarabağdakı erməniləri, belə deyim, öz məcburi şəkildə o ərazilərdən köçürüb. Bununla bağlı təhdidlərin, qlobal təhdidlərin qarşısını almaq üçün Azərbaycan addım atır, ancaq bugün kifayətdirmi bu atılan addımlar? Daha nələrin edilməsinə ehtiyac var? Bu çox aktual bir məsələdir. Həm daxili siyasətə, həm xarici siyasətə, həm ideoloji təhlükəsizliyi, informasiya təhlükəsizliyi ilə bağlı məsələlərə aid olan və bu elementləri özündə cəmləşdirən bir məsələdir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev 7-ci çağırış Milli Məclisdə açılış nitqində bu məsələlərlə bağlı öz baxışlarını, tövsiyələrini və Milli Məclis fəaliyyəti, eləcə digər dövlət orqanlarının fəaliyyətindən bağlı bu tövsiyələri bildirdi. Bilirsiniz, bunun ümumi icmalı ondan ibarətdir ki, Azərbaycan həmi hərbi, həm də deməli, xarici siyasət sahəsində yeni coğrafi məkanlar öz üçün açır. Deyək ki, biz hərbi, daha doğrusu sənaye təyinatlı məhsullarını yeni tərəfdaşlar qazanırıq. Xarici siyasətdə isə indiyə qədər olmadığımız bir məkana, deyək ki, BRICS, ŞOS burada deyilən və yaxud da biz indi ada dövlətlərlə münasibətlərimiz, hansı ki, BMT-nin üzv dövlətləridir, bir səsə malikdir, onlarla münasibətləri intensivləşdiririk. Biz
vətən müharibəsindən sonra beynəlxalq hüquqa sökənən yeni geosiyasi reallıqlar yaratmışıq. Bax, bu məsələlər fonunda bizə qarşı təbii ki, illərlə aparılan o deyək ki, ideoloji təhdidlər, informasiya ilə bağlı bu dezinformasiya siyasəti artıq yeni bir form alır. Daha mütəşəkkil və yaxud da ki, daha sistemli şəkildə bu Azərbaycana qarşı aparılır. Deyək ki, Ararat Mirzayanın dünən ona meydan verilir bizə qarşı o dezinformasiya xarakterli. Bəli, Varşava forumunda bunu səsləndirməsi və yaxud da ki, digər məkanlarda. Bilirsiniz, Azərbaycan dövlətinin kifayət qədər güclü resursları var. Həm bu təhlükələrdən qorunmaq üçün, həm ideoloji sahədə güclü iş aparmaq üçün. Bilirsiniz, bir neçə gün öncə Azərbaycan Respublikasının Milli Məclisində xarici müdaxilələr və hibrid təhdidlərlə bağlı da bir komissiya yaradıldı. Bu komissiyanın da qarşısında böyük vəzifələr dayanır. Bilirsiniz ki, hibrid təhlükələr məsələsində məkanı və düşməni birmənalı müəyyən etməkdə çətinliklər var. Onların metodları da fərqlidir. Burada təkcə belə deyək də, hərbi qarnizonlardan, silahlardan istifadə olunur və yaxud da ki, bunlar arxa plandadır. Burada artıq internet üzərində olan hücumlardır və onların hədəfi və dağıdıcılıq gücü bəzən atılan o mərmilərdən də güclü olur. Çünki onlar cəmiyyətdə qeyri-sabitlik yaradır. İnamı pozur. Biz 44 günlük müharibə müddətində bunu çox yaxşı gördük, şahid olduq. Nə qədər qarşısı alınmağa çalışsa da yenə zaman-zaman dezinformasiyalar yayımlanırdı. Bəli, bəli, bu təkcə belə deyim ki, bizim cəmiyyət üçün və yaxud da bizim siyasəti məşğul edən məsələ deyil. Avropa İttifaqının üzv olan dövlətlərin özü də, misal üçün, onlar Helsinki-də belə bir mərkəz yaradıblar bu məsələ ilə məşğul olmaq üçün, Avropa İttifaqının Ağ kitabı deyilən bir mübarizə ilə bağlı bu məsələləri özündə əks etdirən konsepsiyası var. Azərbaycan Respublikasında Milli Təhlükəsizlik konsepsiyasında bu məsələlərə yönəlik, amma yenidən işlənməli olan, aktuallaşdırılmalı olan məqamlar var. Bilirsiniz ki, cənab prezident də çıxışında vurguladı. Burada bu məsələlərlə bağlı cəmiyyətin üzərinə də müəyyən, necə deyərlər, vəzifələr düşür. Bu həm də vətəndaş məsuliyyətindən irəli gələn məsələlərdir. Burada ailə, məktəb və cəmiyyətin vəhdət formada bir çıxış eləməsidir ki, biz ağı qaradan seçməyi, dezinformasiyanın deyək ki, həqiqi faktlardan ayırmaq üçün də ayıq-sayıqlıq göstərməliyik. Verilən məlumatları analiz etmək və yaxud da ki, bu mənim hansının deyək ki, rəsmi mənbədən gəlməsi, hansının deyək ki, cəmiyyətin qeyri-sabitliyinə xidmət etməsi istiqamətində yönəldilməsindən də bağlı çox böyük ayıq-sayıqlıq nümayiş etdirməliyik. Rizvan bəy, son olaraq istəyərdim ki, Qərbi Azərbaycanlıların qayıdış məsələsinə toxunaq. Bu kontekstdə ki, az öncə siz də Varşava forumunu xatırlatdınız və Ararat Mirzayan Qarabağ ermənilərindən danışır, amma bizim üçün daha aktual olan məsələ Qərbi Azərbaycanlıların qayıdışı məsələsidir. Buna ümumiyyətlə toxunulmur və yaxud da illər ərzində həmin ərazilərdən Azərbaycanlılar, yəni Qarabağdan Azərbaycanlılar məcburi köçkün düşdülər. Onlarla bağlı da biz ciddi bir addımın atıldığını görmədik. Hazırda Qərbi Azərbaycan icması davamlı şəkildə bəyanatlar verir, bu məsələni aktual saxlayır. Ancaq yenə də biz beynəlxalq aləmdə operativ və yaxud da obyektiv bir yanaşmanın olmadığını görürük. Qərbi Azərbaycan məsələsində Azərbaycan necə mövqeyini biraz önə çəkə bilər? Qərbi Azərbaycan məsələsi də bayaq dediyimiz bizim ideoloji məsələlərlə bağlı konsepsiyada yer almış və yaxud da getdikcə mövqeyi möhkəmləməkdə olan və işlənilməkdə olan məsələdir. Eyni zamanda xarici siyasətlə bağlı məsələlərdə də Qərbi Azərbaycan faktorun çəkisi getdikcə artmaqdadır. Belə ki, təsəvvürləyin ki, Ermənistanın baş naziri səviyyəsində verilən bəyanatlarda, hər halda mətbuatda belə getmişdir ki, Qərbi Azərbaycanların geri qayıdışı onların milli təhlükəsizliyinə təhlükə kimi qəbul olunur və baş naziri səviyyəsində təbii ki, bu cəmiyyətə ötürülən bəyanat orada artıq onsuz da revanşizm meyilləri, onsuz da separatizm, irqi ayrı seçilik, etnik ayrı seçilik, dini dözümsüzlüyün hökm saldığı bir cəmiyyətdə bizə qarşı, necə deyirlər, təhdid yönümlü o fikirlərin artmasına rəvac verir. Bəli, Qərbi Azərbaycan icması kifayət qədər aktiv fəaliyyət aparır, müxtəlif müraciətləri yönlüyür və s. Amma Qərbi Azərbaycan icmasının da beynəlxalq birlik tərəfindən qəbul olunması məsələsinin tam zamanı yetib. Çünki Qərbi Azərbaycanlıların geri dönüşü bu vətənə dönüş hüququdur.
biz vətən qaçqınları sayılırıq. Yəni, mən də əslən Qərbi Azərbaycandanam, 13 yaşına qədər biz orada yaşamışıq. Ermənistanın Azərbaycana qarşı ərazi iddiaları nəticəsində 300 mindən çox qovulan o əhalidən biri də bizim ailəmiz olubdur. Biz sadəcə olaraq beynəlxalq hüququn bizə tanıdığı, insan hüquqlarına bağlı konvensiyaların bizə də tanıdığı, həmin hüquqların da Ermənistan tərəfindən tanınmasını tələb edirik. Yəni, Ararat Mirzayanın deyək ki, ictimai birliyi və dünya birliyini yayındırmaq məqsədindən o verdiyi bəyanatlar və yaxud da ki, ayrı-ayrı Ermənistan siyasətçilərinin, mətbuatın, bunların bu atdığı adımlar elə bilirəm ki, uzun müddətdə bu öz siyasi dividendini verə bilməz. Çünki bizim mövqeyimiz beynəlxalq hüquqa əsaslanır. Azərbaycan Respublikası, öz ərazi bütövlüyünü bərpa etməklə yanaşı, bilirsiniz, BMT üzv olan dövlətlər arasında çox asaylı dövlətlərdəndir ki, beynəlxalq sülhün və təhlükəsizliyin bərpa olunmasına öz resurslarına töhfə vermiş dövlətdir. Azərbaycan Respublikası beynəlxalq hüququn hamı tərəfindən qəbul edilmiş prinsiplərinin yenidən bərpasına töhfə vermiş dövlətdir. Ona görə bu məsələdə də bizim mövqeyimiz kifayət qədər güclüdür.